Pişəvəri hökumətinin süqutundan ötən 63 ildən sonra bu süqutun baş vermə səbəbləri məlum olsa da, hələ də bu səbəbləri zəruri eləyən və dünyanın üç державasının, Birləşmiş Ştatlar, İngiltərə və Sovet rəhbərlərinin danışıqlarındakı məqamlar tam aydın deyil. Ancaq milli hökumətin süqutunda Sovetlər Birliyinin güneyli inqilabçılara göstərdiyi təzyiqin əsas yer tutduğu şübhəsizdir. Hər halda Sovet qoşunlarının İrandan çıxarılması Pişəvəri hökumətinə arxadan vurulan zərbə idi. Mən deyirəm, yurdumuza kəc baxanlar yox olsun, böhtan deyib adımıza şər yaxanlar yox olsun, xalqimizin igidliyi düşsün dildən dillərə, əməlləri yadigar tək qalsın ildən illərə. Mən deyirəm, Azərbaycan qəhrəmanlar yurdudur, şücaətli Səttarxanlar, Bağırxanlar yurdudur, döyüş qacar şahlarını yola salmış bu diyar, onun hər bir qarşında əcdadımın haqqı var. Milli hökumətin Daxili İşlər Vəziri Doktor Salamullah Cavid yazır. 1946-cı ilin fevralında Əhməd Qəvam Əz-Səltənənin baş vəzirliyə gəlməsi ilə Sovetlərlə İranın neft sövdələşməsi qızışdı. Qəvam danışıqlar üçün Moskvaya göndərildi. Bundan sonra İranla Sovetlər Birliyi arasında dostluğun yeni mərhələsi açıldı. Mən bu xəbəri milli hökumət rəhbərliyinə çatdıranda Pişəvəri dedi. Deyəsən, bu şeytan Qəvam Moskvanın saqqızını oğurlaya bilib. Pişəvəri haqlıymış. Ki, son ümid yeri kimi görülən Sovetlər Birliyi milli hökuməti Tehranla danışıqlara sürükləyir. Azərbaycan nümayəndə heyəti danışıqlar aparmaq üçün Tehrana yola düşür. Təxminən eyni vaxtda Sovet qoşunları İrandan çıxır və bu proses davam edir. Sovet qoşunlarının İran ərazisini tam tərk etdiyini görən Qəvam, danışıqlarda daha sərt mövqe nümayiş etdirir. Nəticəsiz danışıqlarda sonralar Tehran hökuməti tərəfindən pozulan qərardad bağlanır. 1946-cı il iyun ayının 13-də Təbriz-Tehran danışıqlarının başa çatması ilə əlaqədar Pişəvəri milli hökumətin başçısı kimi özünün son çıxışını edir. Səhərsi gün müqaviləyə uyğun olaraq Azərbaycan Milli Məclisi fəaliyyətinə xitam verir. Onu Azərbaycan əncüməni əvəz edir. Əvvəldən gözlənildiyi kimi Tehran müqavilə ilə boynuna götürdüyü öhdəliklərin heç birinə əməl etmir və şah qoşunu Azərbaycan ərazilərini zəbt edir. Yerlərdə böyük talanlar, qırğınlar, qətillər törədilir. Fransız qəzetlərindən biri yazırdı ki, o illərdə 20 mindən artıq insan məhv edilmiş, 100 minə qədər adam həbsxanalara salınmış, sürgün edilmiş, vətənini tərk etmək məcburiyyətində qalmışdı. 1946-cı il dekabr ayının 11-də bütün təbrizliləri düşmənə qarşı müqavimətə çağıran Pişəvəri danışıqlar bəhanəsi ilə Naxçıvana dəvət edilir, sonra isə Bakıya gətirilir. Dekabr faciəsindən sonra Pişəvəri başda olmaqla Güney Azərbaycan Milli Hökumətinin və Milli Hərəkatının fəalları Sovet Azərbaycanına mühacirət etdi və 46-cı ilin dekabr ayının 12-sindən 19-una qədər 4 sərhəd məntəqəsi açılmışdı ki, bu Culfa sərhəd məntəqəsi idi, Xudafərin sərhəd məntəqəsi idi və Biləsuvar, Astara sərhəd məntəqələri idi. Bir həftə ərzində bu sərhəd məntəqələrindən təxminən 6000-ə yaxın deməli hərəkat fəalı Sovet Azərbaycanı. Bütün o iştirakçılar, o cümlədən mənim atamı Rusların əlinə düşür burada, Kremlin. Yəni sərhəddə keçirlər. Vəziyyət yaxşıdır, hamı başa düşür ki, kimdir xain, vəziyyət necə olub. Hamı bir-birinin gözünün içində tərs-tərs baxır, bir-birini danışdırmırlar. Bu gərgin vəziyyət 4 ay, 5 ay davam edir. Güney Azərbaycan fədailəri ki, Bakıda idi, bəziləri heç silahı yerə qoymurdular. Çəkilmişdilər belə əllərində silah ki, biz gedirik davaya. Bu nə deməkdir? Bu hər an müharibə baş verə bilərdi. Pişəvər də onların başçısı da olar, Pişəvərdən başqa heç kimə qulaq asmırdılar. Pişəvəri Sovet Azərbaycanına gəldikdən sonra siyasi fəaliyyətini bir an belə dayandırmır. Firqə təşkilatını,
Cənubla bağlı təbliğat təşviqat işlərini yeni tələblərə uyğun qurmağa çalışırdı. Azərbaycan Yazıçılar İttifaqında Pişəvəriyə bir otaq ayırmışdılar və həmin otaqda o işləyirdi. Kifayət qədər əlyazmaları var idi burada, gündəlik işlərlə məşğul olurdu, dövlət orqanları ilə əlaqə saxlayırdı, fədai dəstələri ilə, Cənubi Azərbaycan Milli Hökumətinin rəhbər nümayəndələri ilə bu otaqda görüşlər keçirilirdi. Ancaq məsələ təkcə bu görüşlərlə və gündəlik siyasi fəaliyyətlə bitmirdi. Pişəvəri dəfələrlə həm Sovet Azərbaycanının, həm də SSR rəhbərliyinə Cənubla bağlı həll olunmamış problemlərin qaldığını xatırladırdı. O, güneydəki olayları izləməklə yanaşı, mübarizəni dirənmiş dalandan necə çıxarmaq barədə düşünür, variantlar cızır, fikirləri ilə həm Mircəfər Bağırovu, həm də Moskvadakı yoldaşları belə demək mümkünsə, narahat edirdi. Pişəvəri tez-tez Sovet hökumətinin verdiyi vədləri rəhbərliyə xatırlatır vermişdiniz və Pişəvəriyə həmişə tövsiyə edilirdi ki, biraz dözsün, fədai dəstələrinin yenidən Azərbaycana, Güney Azərbaycana göndərilməsi istiqamətində iş gedir. Bu, düzün deyim ki, 46-cı ilin yazından etibarən Pişəvəri haqqında Stalinin fikri dəyişmişdi. Çünki Sovet nümayəndələri ilə görüşdə Stalinin ünvanına elə də xoşa gələn şeylər deməmişdi və Pişəvəri Bakı üçlüyü ilə görüşəndə onlara çox açıq mətnlə demişdi ki, gedin rəhbərlərinizə deyin ki, onlar çox vicdansız adamlardır. Əvvəllər başa düşürlər ki, Pişəvərinin kifayət qədər çox silahı var. Bu silah Hitler Almaniyası dövründə Güney Azərbaycana gətirilib, gizlədilib. Pişəvəri bunların yerini bilir. Pişəvərinin ordusu var. Pişəvəri artıq idarə olunmaz bir adamdır. Pişəvərinin siyasi nüfuzu Sovetlər Birliyində xeyli yüksək idi. Bunu Stalinin Pişəvəriyə məktubundan da açıq-aydın anlamaq olar. Hər halda 2-ci Dünya Müharibəsindən sonra dünyanın ağasına çevrilmiş SSR kimi bir dövlətin rəhbəri hər adama məktubla müraciət etməzdi. Stalinin məktubundan oxuyuruq. Siz fikirləşirsiniz ki, biz sizin rüsvayçılığınıza yol verdik. Əksinə, əgər özünüzü ağılla aparsanız və bizim mənəvi köməyimiz sayəsində əsasən Azərbaycanın indiki faktiki vəziyyətinin legallaşdırdığı tələblərə nail olsanız, o zaman sizə Orta Şərqdə mütərəqqi demokratik hərəkatın ilk pioneri kimi Azərbaycanlılar da, İran da xeyir dua verər. Pişəvəriyə qəsd olunmuşdu bu ərazidə. Səbəbi də ondan ibarət idi ki, o Stalinə müraciət etmək istəyirdi. O Moskvaya gedib Stalinə bilə vasitə müraciət etmək istəyirdi. Bir İran müəllifinin yazdığı kimi deyir ki, Pişəvəri bir növ Sovet rəhbərliyi üçün baş ağrısı olmuşdu. Bu baş ağrısını aradan aparmaq üçün yol axtarılırdı. Pişəvərini öldürmək olmazdı.